biz ne kadar o deri kürde deyilen kimi B izabir, B teyzabir, T deyicek. Yani biz axı mütləq axı neyse biz de çıxartmalıyıq. Biz de özümüzde neyse. Mən kimese benzemek fikrinde değilim. Mən özüm olarak, yani teatr ve rejissor tamaşa olarak deyirəm. Ama axı mənim de ağlım, mənim de düşüncem, mənim de təxəyyülüm, yeni təxəyyülüm var. Niye mən onları bastırmalıyam ki 2-3 nəfərin xoşuna gəlməyəcək ve bunun adına mentallıq koyacaklar?